Salam. Salam Səbuhi bəy. Distant təhsilin müsbət Sərhədləri aşan, internet olan hər yeri universitetə çevirə bilən distant təhsil. Polşada distant magistr təhsili almış Səbuhi Sadıqovla elə bu modelə uyğun onlayn formatda həmsöhbət oluruq. O deyir ki, uzaqdan təhsil tələbəni xaricdə yaşamaqdan, yol və digər əlavə xərclərdən xilas edir. Yorucu detal isə saat fərqidir ki, bu da oxumaq əzmində olan üçün ciddi maneə deyil. Mənim fikrimcə, ən gözəl tərəfi hibrid olaraq istifadə edə bilərik biz bu təhsili. Hər bir sistemin müsbət və mənfi cəhətlərini alaraqdan bəzən ola bilər ki, canlı dərslər ola bilər, bəzən isə əl çatmayanda biz distant təhsilə də müraciət edə bilərik. Artıq Azərbaycan Pedaqoji Universiteti hibrid, yəni qarışıq tədris modelinin tətbiqini nəzərdə tutur. Universitetin prorektoru Eldar Aslanov bildirir ki, tədrisdə hansı mövzuların əyani, hansının onlayn olacağı fənnin nəzəri və ya praktik xüsusiyyətlərindən asılıdır. Qanunvericilikdə bununla bağlı hələlik xüsusi müddəa yoxdur. Buna görə də Ali Məktəb yeni fəaliyyət planını Elmi Şurada təsdiqlədikdən sonra Təhsil Nazirliyinə rəsmi təklif göndərəcək. Qiymətləndirmə prosesi isə ənənəvi qaydada aparılacaq. Bu modelin tətbiqi bizə pedaqoji universitet nə üstünlüklər qazandıra bilər? Bilirsiniz ki, ölkəmizdə 20 ali məktəbdə pedaqoji kadr hazırlanır və bir çox ali məktəbdə tələbələr qeyri-mütəvəqqə qiymətləri ala bilirlər. Müxtəlif regionlardan olan ali məktəblərimiz, bizim özümüzün filiallarımızdan tələbələr bəzi fənləri dinləmək zərurəti yaranır və bizə müraciət olur. Hal-hazırda bizdə ondan çox belə tələbə var, müxtəlif universitetlərdən, hətta regional olan tələbələr. Təbii ki, yeniliyə keçid heç vaxt risksiz ötüşmür. Hibrid modelin tətbiqi zamanı ortaya çıxa biləcək texniki problemlər və tələbə arxayınlığı da nəzərə alınan əsas məqamlardandır. Dərsə qoşulan tələbələrin hər birinin sabit internetə çıxışı və vasitələri varmı? Bu birinci texniki tərəfdir. İkinci tərəf isə tələbələrimizin bu məsələdə ilk mərhələdə mənlə gəlir ki, bunun tətbiqini ilk mərhələsində bu dünya təcrübəsində görür. Bəzi gənclər bu məsələyə kifayət qədər məsuliyyətlə yanaşmayacaqlar. Amma bu mərhələni biz hökmən keçməliyik. Qlobal təhsil nəhəngləri də bugün hibrid modelə üstünlük verir. Təhsil eksperti Rafiq Məmmədov deyir ki, bu təhsil modelində tələbələr həftənin 3 gününü auditoriyada birgə müzakirələr sərf edir, qalan 2 gün isə onlayn platformalar və süni intellektin köməyi ilə məsafədən araşdırma aparırlar. Və nəticədə ölkə üçün də faydalı bir ixtisas sahibləri meydana gəlmiş olur. Detal burada odur ki, qanunvericiliklə bu müəyyən olunmalıdır və orada əyani dərsdə tələbə dərsdən yayınırsa, onun önünü almaq üçün də müəyyən qanunvericilik gətirilməlidir. Yəni müəyyən qaydalar qoyulmalıdır ki, tələbə orada dərsdən yayınmasın. Bəli, ekspertlərin də qeyd etdiyi kimi bu prosesdə əsas məsələ hüquqi bazadır. Biz bu istiqamətdə addımlar atarkən hüquqi baza gücləndirilməlidir, tənzimlənməlidir. Yəni hüquqi bazaya biz öz töhfəmizi verməliyik. Yəni bunun hüquqi tərəfi tanınmalıdır. Distant təhsillə bağlı, ümumiyyətlə hibrid modellə bağlı və ondan sonra biz ümumi addımlarımızı atmalıyıq. Amma yenə də mən ona gəlirəm ki, bugün proses elədir ki, biz bu məsələyə mütləq şəkildə keçməliyik. Qeyd edək ki, Prezident İlham Əliyev rəqəmsal inkişafın sürətləndirilməsinə dair 2026-2028-ci illər üçün fəaliyyət planını təsdiqləyib. Toğrul Quluzadə, Ramik Abbasov, Rüfət Əliyev, İTV Xəbər.